İndi isə Zəngilanın Ağalı kəndinə bağlanırıq. Əməkdaşımız Günel Habil qızı ətraflı məlumatları köç edən ailələrin təəssüratlarını bizə çatdıracaq. Salam Günel, buyur söz səndə. Salam Rüya, xoş gördük sizi də, tamaşaçıları da və biz Zəngilanın mərkəzindəyik. Zəngilanın Ağalı kəndində salınan gözəl bir parkdan sizi salamlayırıq. Bəli, bu günlərə ilk köç oldu bu gözəl yurdumuza, bu gözəl kəndimizə və insanlar yavaş-yavaş evlərində yerləşirlər. Biz təbii ki, bu kadrlarda sizə növbəti xəbər buraxılışlarımızda maraqlı bir reportajla çatdıracağıq. Amma hələlik, belə deyim, ilk köçürülmənin təəssüratları və bundan sonra nələr gözlənilir? Bu haqda müsahibimiz Azərbaycan Prezidentinin Zəngilan üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev bizə çatdıracaq. Xoş gördük Vahid bəy. Bu günləri sizin bir neçə xəbər buraxılışında açıqlamalarınız oldu və biz artıq Zəngilandayıq və istəyirəm ki, siz bizə bundan sonraki mərhələ haqqında məlumat verəsiniz. Bundan sonra nə gözlənilir Ağalı kənddə? İlk öncə yenə də vurğulamaq istəyərdim ki, hər birinizi, bütün xalqımızı bugün münasibətilə ürəkdən təbrik edirəm. Ağalı kəndi sakinləri artıq Ağalı kəndə qayıdıblar və indi sizlə danışdığımız zaman öz evləri ilə tanış olurlar. Evlərin açarları artıq onlara təhvil olunur. Əlbəttə ki, bu çox böyük bir hadisədir. Bundan sonra bu deməli mərhələli şəkildə köçürülmə davam etdiriləcək. 25 iyulun 25-inə qədər 41 ailə köçəcəkdir Ağalı kəndinə. Növbəti aylarda da planlaşdırılır deməli köçmə. Belə kifayət qədər böyük işlər burada əlbəttə ki görülüb. İnfrastruktur işlər, kifayət qədər çox qurumlar var burada həmin bu Ağalı kəndinin özündə, Zəngilanın özündə və belə. Təşəkkürlər və uğurlar. Bəli, bugün artıq 10 ailə köçürüldü, 58 nəfərdən ibarət və Vahid bəyin də vurguladığı kimi ayın sonuna kimi 41, yəni ümumilikdə 41 ailə gəlib Ağalı kənddə məskunlaşacaq. Bizdən bu qədər, söz sizdədir Röya. Əməkdaşımıza təşəkkür edirik həm reportaj, həm də ətraflı məlumatları üçün və hörmətli tamaşaçılar xatırladım ki, bizimlə birbaşa Zəngilanın Ağalı kəndindən bağlantıda olan əməkdaşımız Günel Habil qızı idi.